İnsanın həyatında gərək Əhl-i Beyt ilə, öz zamanı imamı ilə xüsusi rabitəsi olsun, xüsusi əlaqəsi olsun. Bu rabitənin, bu əlaqənin bizə nə kimi faydaları var? Faydalarından biri budur ki, təsirlərindən biri budur ki, bərəkətindən, bizim həyatımıza verəcək bərəkətindən biri budur ki, Əhl-i Beyt ilə rabitə, İmam Zaman ilə rabitə insanın mənəvi baxımından paçılayır. İnsanın içindəki o çirkinlikləri, napaçılıqları Əhl-i Beyt ilə rabitə təmizləyir insanı. İnsan onlarla rabitə qurduqca günahlardan uzaq olur, günahlardan çəkinir, günahlardan paçlanır. Əgər insan paçlanmaq istəyirsə, mənəvi baxımından nuraniyyət tapmaq istəyirsə, zülmətdən qurtulmaq istəyir və nur aləminə daxil olmaq istəyirsə, bunun başqa bir yolu yoxdur. Ancaq yolu budur ki, gərək Əhl-i Beyt ilə öz zamana imamınla əlaqə yaradasan, rabitə və mənəvi rabitəni qəsd edirəm. Nəinki zahiri rabitə yox, mənəvi rabitə yaradasan. Əhl-i Beytin qapısında dayanmalısan, İmam Zaman ağanın qapısında dayanmalısan ki, paçlanasan, təmizlənəsən. Başqa yolu yoxdur. Allahın hüccətinin qapısına getməsən, paçlana bilməzsən. Şeytanın əməlləri sırf buna görə xarab oldu. Şeytanın əməlləri ona görə əlindən çıxdı ki, Allah hüccətinin qarşısında təzim eləmədi. Bütün nəyi var idi, hamısı əlindən çıxdı. O qədər ibadətlə axırda lənətli oldu, qovulmuş oldu. Allahın lənətinə gəlmiş bir varlığa çevrildi. Çünki Allah hüccətinin qabağında təzim eləmədi. Əhl-i Beytin qapısında və o qapıya gedəndə gərək insanın batini rabitəsi olsun ki, batini nuraniyyət tapsın və mütləq də tapır insanın nuraniyyəti. Günah qabağı çıxanda deyirsən ki, baxsam İmam Zamanla rabitəm pozular. Baxsam da bu göz İmam Zamana baxa bilməz. Elə göz saxlayasan ki, layiq ola imama baxmağa. Elə qulaq saxlayasan ki, layiq ola İmam Zamanın səsini eşitməyə. Elə bilirsən, hər qulaq layiqdir imamın səsini eşitməyə. Vallah layiqdir. Qulağını saxlayasan, günah gələndə deyəsən, yox, eləməyəcəm. Niyə? Bunu saxlamışam imamıma. Saxlamışam imamın səsini eşidəcək. Günah qabağıva çıxanda deyilən göz, səni saxlamışam imama baxacaqsan. Hədisdə var biri, naməhrəmlə, naməhrəmə toxunmuşdun hər necəsə. Sabahsün gəldi, İmam Sadiq əleyhissalamın yanına gələndə əlin uzatdı, imamla salamlaşmaq istirdi. Salam verdi, deyir, imam əlin qoydu belinə, arxaya. Salam verdi, amma əlini uzatmadı. Yağa, əlim göydə qaldı, salamlaş. Deyir, layiqdir bir adam gedən naməhrəmə əl vura, sonra gələ dövrün imamına əl vura. Elə bilirsən, olur. Sən get naməhrəmə də əl vur, sonra gözdə dövrün imamı gələcək, ona da, onunla da salamlaşacaqsan. Olmayacaq ki, alınmayacaq. Gərək saxlayasan bunları. Gözünü saxlayasan. Qulağını saxlayasan, dilini saxlayasan. Odur ki, Əhl-i Beytlə gərək xüsusi rabitə yaradasan ki, bu rabitə insanı paçlaya bilər, təmizləyə bilər. İmam Zamanla gərək mənəvi və xüsusi rabitəmiz olsun. Allah bizi eşitdiklərimizə və bildiklərimizə əməl eləməkdə müvəffəq eləsin inşallah.